Milli Məclisdə 2022-ci il büdcə müzakirələri davam edir. Deputat Vahid Əhmədov Milli Məclisin plenar iclasında çıxış edərək bir sıra vacib məsələlərə hökumət üzvlərinin diqqətini cəlb etdi. Millət vəkili Dövlət Sosial Müdafiə Fondunun büdcəsində 500 milyon manata yaxın vəsaitin qalmasını qəbul etmədiyini söylədi. Bildirdi ki, əgər dövlət büdcəsindən vəsait ayrılıbsa, o xərclənməlidir. Vahid Əhmədov ardınca həssas kateqoriyalı vətəndaşların problemlərinə də diqqət çək. Şəhid ailələri qazilərlə, əlilliyin təyinatı ilə bağlı bugün çox böyük problemlər var. Əlilliyin təyinatı məsələsində son illər ərzində kəskin azalmalar da baş verir. Bu məsələyə diqqət artırmaq lazımdır. Biz qanunvericilikdə pensiya yaşı və iş stajı ilə bağlı dəyişikliklər edirik. Onun sayəsində DSMF-də pul yığıldı. Həmin pulu xərcləmək lazımdır. Burada uşaqlara görə ödənilən müavinətlərə 30 milyon manat vəsait ayrılır. Bu məbləğ böyük deyil. Ümumiyyətlə, müavinətlərlə bağlı məsələyə yenidən baxılmalıdır. Deputat Siyavuş Novruzov da Milli Məclisdəki çıxışında pensiya yaşına standart yanaşmaya son qoyulmalı olduğunu bildirib. Standart yanaşmalardan uzaqlaşmalıyıq. Zehni və fiziki fəaliyyətlə bağlı vətəndaşlara eyni şəkildə yanaşmaq olmaz. Müəllim və ya həkim xahiş edir ki, onu 65 yaşında təqaüdə göndərməyək. Bir neçə ildə artıraq, deyə Siyavuş Novruzov bildirib. Həmçinin əlavə edib ki, hansısa sahədə ağır fiziki işlə çalışan vətəndaş daha aşağı yaşda təqaüdə çıxmaq istəyir. Necə ki, biz hərbiçilərlə bağlı 55 yaş, yaxud polisdə işləyənlərə erkən yaşda təqaüdə çıxmaq imkanı yaradırıq. Ağır sahədə çalışanlara da fərdi yanaşmalıyıq. Biz ümumi standartlardan çıxmalıyıq, hər kəsə fərdi yanaşılmalıdır, deyə deputat əlavə edib. Ardınca Siyavuş Novruzov qanunsuz pensiya almış vətəndaşlardan həmin vəsaitin geri qaytarılması barədə nazirin dediklərinə etiraz edib. Həmin vəsaitlərə amnistiya verilməlidir. Bu təqaüdə vətəndaş biznes fəaliyyətindən ötürü almayıb ki, ailəsini təmin etmək üçün alıb. Ona görə də bu vəsaitlərin geri qaytarılacağı barədə yanaşma çox yersizdir və ona toxunmaq olmaz. Siyavuş Novruzov həmçinin müharibə veteranlarına verilən təqaüdlərin 80 manatdan 130 manata dək artırılmasını da təklif edib. Deputat Məlahət İbrahimqızı isə Milli Məclisdəki müzakirələrdə əlilliyin araşdırılması ilə bağlı davam edən proseslərlə əlaqədar narahatlığını bildirib. Bu mənada o qurunun oduna yaş da yanır deyilini xatırladım. Məlahət İbrahimqızı araşdırmaların aparıldığı dövrdə vətəndaşların pensiyalarının kəsilməsini də düzgün saymadığını bildirib. İnsanlar 2-3 aydır ki, əlillik pensiyası almırlar. Bəs onlar nə ilə dolanmalıdır? Daha sonra Məlahət İbrahimqızı şəhid ailələri və qazilərin, müharibə veteranlarının işlə təmin olunması istiqamətində davamlı addımlara ehtiyac olduğunu vurğulayıb.